iç Mahir Şukurov'dan güzel bir zerbe. Kapçının olduğu bölgede. Yakışı bacarır. Mahir bele zerbeleri yakışı bacarır. Kıyın etmiştik de bak. Dürstan'ın ayak üstündeydi. Mahir Şukurov zerbe ve Mahir Şukurov kapitan topladı. Cinahla ilerleyir. Kendi meleşesine doğru götürme. Daha bir şey. Je vidět, že Adam Houšek rozhodně není rozený krajní obránce.
se ho potupil. Hrou mezi nohy. Olsaq belə hücumları davam etdirmək lazım. Mahir Şükürov, Qarayev, Şükürov, Dadaşov. Kəşfiyyat xarakterli hücumlar da olacaq. Ancaq təbii ki, üstünlüyü Neftçi komandasının tərəfindədir. Qapı qarşısına ötürmə zərbə və gol! Hesab açıldı. Bahadır Nəsimov. Qarşılıq cərimə meydançasına sanki düz Bahadır Nəsimovun başına doğru top götürülmüşdü. Azal komandasının da mərkəz müdafiəçiləri bir qədər kobud səhvə yol verdilər və nəticədə We'll be right back.
Mahir Shukurov. Hesap artabilir. 2-0. 2-0. Tekin görüntü. Sonra yakın çarçı. Fərqlənirlər. Yaxşı mənada Flavinho. Cinahlı oynayır Şükürov. Ötürmə olacaq. Zərbə. Bəli. Episodun təkrarı. Qüvvətli bir zərbə. Yenə top pirə dəydi. Azıbın ikinci dəfə. Daha bir zərbə. Və top qapının yanından keçir. Yenə Mahir Şükürov. Subaşı oynarken vəziyyət yoxdur, zərbəsini indirir, paylıq doğruşur. Barmaqlar bu kilo soladansa.